İbrahim kardeşim, söz verdik insanlara ki Rusya'daki vaziyetten danışacak. Rusya'daki vaziyeti de İbrahim yakışı bilir. Bakın. Rubl düşür ha. Özlenece. Özlenece. Dükkanlar boşalır. Dükkanlar boşalır. Ne baş verir? Vallahi Allah ahırını yaxşı eləsin. O türklərin sözü var deyir, ən iyi gülmək hangisidir, sonunda gülmək. Mən arzulayardım ki, elə ona görə Rusiyada bizim kompakt azərbaycanlılar çoxdur. Bu diasporalarla əlaqəmiz yaxşı deyir. Biz daha müəyyən məqləbdən neçə min insan var, onu da bilirik. Yəni, oradakı olan krizin hətta gəlib bizə də çatacağı, hətta çatıbdır da. Yəni ki, hadisi sənətçi dostlarımız, çox insanlarımız, bölgələrimizdən, Bakıdan, Azərbaycanın hər bölgəsindən, Rusya'dan gelirken buraya ya Bakı'da düğün eder ya rayonlarda onun imkanı çok olan da 5 tane sanatçımıza xeyir verer. Yani artık onu gördük son 3 ayda. Biz mühendis taktikliyersiz. Yani her sahada gelir çatır. Ona göre yani rublun ölmeyi belki de ne bileyim bu harici devletlerle Rusya arasında bu informasyonlu muharebeler ne bileyim ne üstünde bu yaxşı şey vermeyeceğim. Ben onu bilirim ki sonu yaxşı olsun. Sonu yaxşı olsun. Tabii buyur kardeşim sen söz demek istedin. Sen bize ne istiyorsun? Bir var bir insanın hayatında eniş yokuş olsun, kalkış olsun. Bir de var bu kampanya işte. Hayatında da olup değil Azerbaycan'ın kim bilir özümüzde 98. yılda olmuştu. Benim özüm biznesle başlıyordum. Senette döyüldüm. 98'de başım öz toyuma karıştığından ben bütün mesela öz biznesimi kurmuşam mesela insanlara Rus pulundan orada alışveriş gelipti. Ve hemen o dolarımı hırdalatmışam. Öz dolarım hem 500 bin dolar için pulum vardı. Bunu açıklama diyebilirim. Ve riski benim öz yürüme 20 gün başım karıştığından bu inflasyonlar bundan da 2 kat kalktı pulları öldü 3 defa. Riski benim o 500 bin dolar. Neye karışmıştı kardeş? O... Yo, toyma. Toyma. Yani, karışmıştı. Belli öz toyma karıştı. Sevgi mezarası falan yok. Yo yo. 500 bin dolar. Riskim 500 bin. Yarım gelip... milyon dolar sen bir güne öz toyma kurban vermişsin. Valla he. Yani ben o sonra hemen insana gelip diyemem ki dolar kalktı onda dolar ucuzuydu bana dolar al. Doğru. Beni verebilmez. Yani ben itirdim 500 binim oldu 100 bin. Düştüm müflüse. Ondan sonra da bütün İbrahim'de ne kadardı? İndi hiç. Ondan sonra İbrahim Ulan oldu. Bankrota düşenden sonra. Bankrota sonra geldim oldu Ulan'ı. Bahçede mahlı besledim. İbrahim ailede neçe uşak olmuşsunuz? 12. Neçe uşaksız daha doğrusu? Anam bu dakika size bakır size çok sevdim. Ay salam. Salam. Sizde Nergis Hanım bize salamlayırıq. Nergis Hala. Nergis Hanım. Teşekkür ederim size. İbrahim buradan size salam söylüyoruz anası. Biz de Nergis Hanım'a salamlayırız. 12 uşaksız dedin. Bəli, benim anam mat girayına, kızıl ordeni olup. Bəli, özdeki 12 uşaq böyüdüb. Gürcistan'da Borçalı mahallında en büyük uşaqlı aile. Bize o zaman Sovet vaxtı, Sovet maşınlar olur, raf 12 nəfərlik. 12 stollu, 12 nəfərlik başında vermişdilər. Yani ki Allah can sağlar, 80 yaşını keçirdim bir il. İndi gəlib bir ay darıxır deyir, mən geri gedirəm elə bir neçə günə yola salmalıyım. İbrahim əslində 12 uşaq, ya 11 uşaq bir futbol komandasıdır. O bir nəfər kimsə deyəsən dublordandır. Bir nəfər kim idi sizə o bir nəfər dublordan? 11 nəfər. Yox, zamanında mən idi. Ya bir söz deyim. Ki bir uşaq nə dağız, bir uşaq nədir? Sən deyir. Mənə deyirər də bən. Mən elə bil ki 11 uşaqdan sonra oldum, sonra anam belirleyir ki, özü belə də bir danışanda məzəli danışır, deyir bu yetimi yaxşı ki doğdum sonunda deyir. Yoxsa deyir, bana gəldim, bana ne oldu bizim aileyi, mən düzü, mən bacıma, qardaşıma həmişə diqqət qoyuram. Yəni mən qazandığımı tək yemirəm. Baxıram hansı bacım, yenə də bizdə çox olub bilir, zəif yaşayır, hansı qardaşım, əlim həmişə nəyə imkanım çatırsa onlara dəstəkləyirəm. Ona görə ki, ailədə bir adama Allah ruzu verirsə, belki onun elinden verir ki sen o bir sırada bakasan. Sen onu tek yesen sen burundan gelir. Yani ruzu zamindekine gelip. Bəli. Ve bu məqamda İbrahim'in bir mahnısını dinleyek. Mahnının adı Azerbaycanlıyam. Beleymiş mahnı. Hansı sözler var mahnıda? İbrahim okuyacak. Biz dinleyecek. İbrahim lütfen. Göyçeliyem, siyezem,
kızılıyam, gebeler köy çaylıyam. Deme dağra bağlıyam, Tovuzlu Kazaklıyam, İsmayıllı Kuşarlı, Lenkaran Masallıyam. Yemen Ahçıvanlıyam, Genceli Karayazlıyam, Başkeçit Tebrizliyam, Ordu Bahçederekliyam. Deseler haralısan, deseler haralısan, Azerbaycanlıyam, Azerbaycanlıyam, Azerbaycanlıyam. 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 Haralısan İbrahim, İbrahim, ama Borçalı İbrahim, Borçalı. Sağ olun. Haralı Borçalı. Demek ki mahnını dinledik. İbrahim kardeşim, haralısan, düşüncesin əleyhinəsən təbii ki. Mən bu mahnıyı bilmirəm, belki hatıfıza gələr. Niyaməddin Musayev, Namik Məyənə, Səyyət Əlizadə dörtlük kvartet yazdım. Bunun açılışını Rusya diasporasından Kremlin'den belə konsert verdilər Sankt Peterburg. Yəni Rusya diasporası dedi ki, yəni biz onu alqaşlayırıq ki, bölgələrə bölünməyək. Mən də ilk çıxanı Borçalı ləqəbindən çıxmışdım deyə atam rəhməti dedi, Həsən o familiyi qoy kənara. Borçalı ləqəbini götür. Adıva yaraşır, həm də elimizin unudulmuş adıdır. Başı üçün, bu yana haralısan sevgisindən əmələ gəlmir. Yəni, mən ondan sonra bu mahnıyı yazdım ki, fərqi yoxdur, mən borçalıyam, qazaqlıdır, biri Qarabağlıdır, axı biz Azərbaycanlıyıq. Biri olsaq, çəkici bir yerə bursaq, Qarabağımız da qayıdar, millətin başı da ucular. Yəni ki, birlik.
tək əldən səs çıxmaz. Bir olmaq lazımdır. İbrahim, onun üçün çox səmimidir. Xeyri var mı bu mahnının? Yəni insanlar çox, çox. Var? Mən həqiqətən vallahi həm tədbirlərdə, həm Azərbaycandan kənar o günü mən düzünü deyim ki, elə Moskvada o restoranda adını demək olar məncə. Bakı klublarında olmusan. Elə bu mahnını xahiş elədilər. Bütün hər bölgədən insanlar var idi. Bütün hər bölgə, Şəmkir cavanlar çıxdı ortaya. Öz Azərbaycanlılarına qürur yarandı, ortaya çıxdı. Ortada bir 20 nəfər varsa gördün 100 nəfər ortaya çıxdı. Şəmkir mahnısını sifariş eləmədilər ki? Yox, demədilər. Orada hamısının adı var idi. Şəmkir adı var idi. Daha hesab edemedim. Hamısının adı Şəmkir orada var. Var Şəmkir. Sen buyur, fikrinizi kaydedeceğim indi. Yok, ben o, tam razılaşmıram haralsın demek meselesiyle. Dünyanın her yerinde, Amerika'dan da, sen Las Vegas'dasın, sen ne bileyim başka bir yerden, sen New York'tan, sen aradan, soruşurlar. Ta ki ben soracağım, siz aradasınız Göyçay'da. Göyçay'da bir dostum var. Bir de görsen kohum çıkıp biraz da yakınlaşır. Yani o yeri perestliği manasında değil mi aslında önceden? Yani haral ama bir kendi, söz diyeyim size. Ama Rusya'da var. Yaşayan o bir son 10-15 illerde Kamran kardeş de onu şahit olar. Gruprovkalar yaranmıştı. Bu ele bir ki Gəncəllərin öz yığıncamı var. Borçların özü de var. İndi var. Yani var. Bunlar artık prinsip haline gidebilirler. Bunlar artık birbirlerine agresiya olabilir. Ona göre Belənçi mahnı məncə insanlar o yerdə. Agresiya da var. Gözəl var. Agresiya da var. Yani mən şəxsən onun şahidi olmuşam. Ayrı mən fikrim odur ki, mən filan yerdən olub ayrılmayım insanlardan. Sadəcə biri Xaçmazdandır, biri Qubadandır, biri nə bilim Lənkərandandır. Bilmək yaxşıdır. Bir də görsən yenə deyir. Yenə tanışdım. Elə olub ki, mən 20 il 21 il axtardım əsgər yoldaşım təsadüfən biri tutaq ki, Xaçmazın filan kəndindənəm. Belədir Rusça deyəcək. Çerez onun sayəsində tapmışam. Olmağın nə önəmi var? Yox, tapmışam. Sən bir şey söyləyin. Bax, mən əminəm ki, bax, gəlin doğru və səmimi danışaq. Mən əminəm ki, İbrahim bu mahnını oxuyandan sonra kimsə yaxınlaşıb deyib ki, bizim İbrahimin adı orada yoxdur, ha İbrahim. Yes. Deyiblər mi? Mən deyim Kamran. Atam təhsini anlayıblar, vallahi. Kamran, ürəyimdən dedin. Mən bunu oxuyanda mahnı 7 dəqiqə idi. Mən rayonun hamısını salsam, Azərbaycan mahnı çox uzun. Mahnı 8 dəqiqə oldu. Uzun. İndi mahnı 4 dəqiqə yarımdır. Mən qısaltmışam. Çox rayon yoxdur. Birdən mənə bunu deyirlər, deyirəm, bunu elə oradan buradan oxumuşam. Oradan buradan oxumuşam. O orijinal formasında dördümüz oxuyanda var kvartetdə. Axı mən nə edim 7 dəqiqə olur. Amma bir dəfə də mən rayona gedirdim, Qubu tərəfə 3 ilin söhbətdi. Qayı saxladı, nəsə mahnıyı xoşlayırmış. Yox İbrahim, bizim rayonun adı yoxdur, mənə hörmət eləməlisən. Mən də bilirəm axı var bunun adı. O dörtdüyümüz Niyamədiz Musayevəz oxudum da var. Mən dedim, qardaş, dedim, mənim maşında da var. Dedim, gəl mərs gələk. Sabirabaddaydı. Dedim, Sabirabadın adı olsa, sən mənə bir qonaqlıq pulu verəcəksən. Amma olmasa mən sənə verəcəm. Dedi, məsləşdik, mahnı dinləyirik oturub yolda. Birdən gələndə indi o elə bulur ki, həmin momentdə hamısını dinləmək olmur axı. Sən gör hasır ayının adı var. Birdən yadından çıxıb dinləməyib. Birdən amma onu dinləyirmiş ha. Bax, sən dediyin haralısan demə. Ha. Azərbaycanlıyam. Mahnının mahiyyəti qalıb bir yanda. Öz rayonu gözləyir. Öz rayonu gözləyir. Ham öz rayonunu gözləyir. O olaq mənə hatı. Aa, bizim adımız var orada Vətisana. Bax, gördün? Yaxşı mahnıdır. Əla mahnıdır. Kamran, sonra nə elədim mən? Uduzanda dedim qardaş mənə söz dedim axı söz danışmış. Ay get qardaş heç nə istəm dedim. Yox mənim əlimi kəsmə toyə gəl 1 manatsa da ver mənə. 1 manat aldım dedim əlimi körünəmə. İbrahim sən dövlət yol polisi əməkdaşından qonaqlıq istəyirsən. 1 manat şirini aldım. Dedim əlimi kəsmə. Axı məsturmuşuq söz demişik. Alqış gəlsin İbrahimə. Polisinden pul alıp. Faizden diyor. Bak bak. Ama saatlerin işi yok. Bak saatler mesela gelip sual verirler. Diller ki Kamran. Neye göre? Doğru söylüyor çünkü. Saatte gelip sual verirler. Kamran müəllim siz hiç mektep dostlarınızla görüşürsünüz. Ben diyorum ki vallahi kabak görüşürdü ama bu son 7-8 yıldır ki görüşmemişim. Sersiz saatte okuyorum ki Kamran Həsənli mektep dostlarına nifret edilir. Kamran Həsənli heç onlarla əlaqə saxlamayıb. Yəni sən bir sözü deyirsən. O hər şeyi yığışdırıb, amma qayıdıram haralısan məsələsinə. İnanın ki mənə, inanın səmimiyyətimə. İbrahim istəyir, hər kəs istəyir, bunu da döyürür. O küçədə mənzərə dəyişilmədiyi kimi biz istəyirik ki bu mənzərə dəyişilsin. Amma içimizə o qədər güclü hopub ki tam tərsi olan acı, qara düşüncələr. Biz onu çıxarda bilmirik. Məsələn İbrahim yeganə də elə sahib qardaşım da əminlik gətirə bilərlər. Bir toyda mahnıdır da indi dünyada ancaq Azərbaycanda bütün rayonların adına mahnı var. Yəni Rus Orenburg haqqında, Vladivostok haqqında belə bir şey yoxdur heç yanda.
payitaht hakkında, İstanbul hakkında, London hakkında bir neyse bir iki mahnı yazılabilir. Ama bütün rayonlara, olmalı damsına, bütün rayonlara ve çarşırsanız ki kimse gel sipariş verdi, adam bir rayonda mahnı okuyur. Bir de görsen ki oynayanların, sifatimi gösterin zahmet olmasa, yüzümü gösterin. Oynayanların 70% sifati döndü. Ben bilirim niye dönüm. Görürüm akıllı yakınlaşırlar okuyana. Bizim rayon ne değil mi? Mesela okuyurlar indi, mesela Şeki'den okuyurlar. Şemkir'den. Keşli Şemkir'den oku. Gördüm ama bu senin sifati döndü. Yavaş yavaş, Kazak'tan oku, Kürdemir'den oku, Köşe'den oku, İrevan'dan oku, başlandı, ne başlandı? Ve özler rayonun adını çeken kimi, indizime bakın rayonun adını, mesela tutar ki ben Köşe'den okuyurlar, bir yaktan okumurlar akı. Köşe'den çekilen kimi adam bir rahatlaştı adam, of of, Köşe'nin adı geldi. Ayıp ya, ne oldu ki? Demek ki içimizde bu hislet var. Kamran müellim, evet. Onun da yolunu tapmışım. Ben bir mahnım var o. Unutmak olar mı borçalımızı? Biri diyende Nahçıvan. O derim unutmak olar mı Nahçıvan'ımızı? Bir derim Şemki derim o her zaman anladın. Mahnıyı değiştirelim. Hemen mahnıyı size zorlamamsın. O yüzden de çok önemsiz bir şeydi. Çok önemsiz. İnsanlar bakın bazen bana geldiler. Bakın Kamran müellim. Sen göğde aktardın yerde elme kesmişsin. Sen bir sualım var ama düzün Zaber düzün. Ben şu yaşa bana görürsen özümü yılıştıracağım Zaber'e. Astrolojik ya da zıttan falan da danışacaklar. Ne oldu? Ama düzün de. Kamran müellim sen haralısan. Değil ama ha. Ben Turan'dan, Türkistan'dan danışacağım. Ne farkı var haralayım? Yok sen Allah haralı. Sen Allah o. Öğrenir ne kadar. Adam benim bütün pantolonum falan az kaldı dağılsın. Yani bu hissetçimizden çıkandan sonra ama ki çıkacak. Çünkü danışmak lazımdı. Çıksın ki biz bir millet kimi formalaşacak amin inşallah. Dikkat ekranlara.